izleyicilerim, kanalıma hoş geldiniz. Bugün size sütlü qəndin hazırlanması qaydasını çekip göstermek istedim. Bunun için 5 stekan şeker tozu götürürük ve üzerine 2 stekan süt əlavə edirik. Karıştırırız ve karıştırdıktan sonra vanpodda qazın üstündə qaynamağa qoyuruq. Şəkər tozumuz qaynadığı müddətdə biz 1 stəkan qoz götürürük. Baxın, bu xırdalıqda doğruyuruq. Kim istəsə zövqə görə, yəni bunu etməyə də bilərsiniz. Amma mən edirəm. Yəni bir xörək qaşığı qədərində, baxın, ət çəkən maşınından keçirilmiş qoz nəfəsi götürürəm artıq. Onu mən bir qədər qaynara düşəndən sonra əlavə eləyəcəm. Baxın, vanpodda qaynayır. Nəzarət eləmək lazımdır ki, daşmasın. Baxın, bu dərəcədə. Dediyim kimi, bayaq göstərdiyim kimi, bir xörək qaşığı, baxın, çəkilmiş qoz ləpəsini, bax, bu dərəcədə qaynayandan sonra mən əlavə eləyirəm ki, qozun tamı qəndə çıxsın, onda daha dadlı olur. Baxın, qəndimiz qaynayır, görürsünüz. Əgər vanpodda qoyacaqsınızsa, onda rəngi getdikcə tündləşəcək və mən göstərdiyimiz kimi bir stəkan qoz ləpəsini əlavə eləyirəm və yenidən qarışdırıram. Qəndin rəngi də tündləşdi, görürsünüz. Artıq qəndimiz demək olar ki, hazırdır. Mən artıq altını söndürürəm. Biz tava götürürük ki, qəndi boşaltmaq üçün və bitki yağı ilə yağlayırıq. Qənd yapışmasın və rahat qopsun soyandan sonra. Yağlanmış tavaya biz pişirdiyimiz qəndi əlavə edirik və qaşığı bir qədər bitki yağına batırıb yaymağa başlayırız. Elə isti-isti, baxın, bıçağı ucunu yağlayıram və kəsməyə başlayıram. Hissələrə böldükdən sonra gözləyirik ki, soyusun və belə etdikdə onda çıxartmaq da asan olur. Əziz izləyicilərimiz, görürsünüz, qəndimiz artıq hazırdır. Bayaq görürsünüz, mən bölmüşdüm buradan ki, soyandan sonra çıxartmaq rahat olsun. Baxın, baxın, görürsünüz, qozlar da qəşəng içində görsənir. Çox dadlıdır, siz də pişirin, yiyin. Ev şəraitində çox diqqətli olsanız, çox asan başa gələn bir şeydir. Əziz izləyicilərimiz, artıq görürsünüz, qəndimiz də hazırdır. Limonlu çayla çox dadlı gedir. Siz də pişirin, afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın.